Əziz dostlar, verilişə baxmamışdan öncə kanalımıza abunə olub, zıngırov düyməsini basmağı unutmayın. Diqqətiniz üçün təşəkkür. Сотри эту мерзкую губную помаду. Ты в этом платье как ведьма. Film baxımsız görünüşlü uşağın həkim tərəfindən yoxlanışı və yaşının müəyyən edilməsi kadrı ilə başlayır. Kiçik yaşlarından həbsxana həyatına qədəm qoyan uşaq sanki heç kəsə lazım deyil. Onu dünyaya gətirən valideynlər belə doğum tarixini bilmir. Onun heç bir sənəti yoxdur. Mövcudluğu ilə barışmırlar. Şəxsiyyət kimi qəbul eləmək istəmirlər sanki. Bu balaca qəhrəmanımızın valideynləri onu dünyaya gətirdikləri üçün məhkəməyə vermək istəyinin haqlı etiraz olduğunu sübut edir. Aptekdən dərman alarkən bəhanələr gətirən oğlanın üz ifadəsindən vaxtından tez böyüdüyü məlum olur. Dərmanın paltar yumaq üçün əzilməsi isə həqiqətən çox təəccübləndiricidir. Övladları dünyaya gətirib sonra onlara əziyyət verən, pis vərdişlərini onların yanında nümayiş elətdirən ana, tamaşaçıda ikrah hissi yaradır. Maddi və mənəvi cəhətdən təmin eləyə bilmədikləri övladları dünyaya gətirərək, sanki öz bədbəxtliyinin qisasını onlardan alır. Balaca qəhrəmanımızın fədakarlığı, bacısına qarşı elədiyi qayğıkeşlikdən bir daha məlum olur. Yaşının az olmasına baxmayaraq, onun gələcəyini düşünür. Az yaşlı qızı özündən dəfələrlə böyük şəxsə peşkəş verən valideynlər və bu qızı özünə gələcək həyat yoldaşı kimi görən əsəd obrazları şərqdəki mədəni insan alverini dünyaya çatdırır. Övladlarına verə bilmədiyi həyatı ona hansısa pedofilin verə biləcəyi düşünən valideynlə mübarizədə qəhrəmanımız məğlub olur. Məsuliyyəti öz üzərindən atmağa çalışan ata günahsız olduğunu bildirsə də, ən böyük günahkarın özü olduğundan xəbərsizdir. Nə qədər tez böyüsə də, uşaqlığını yaşamağa ehtiyac duyan Zeyn getdiyi əyləncə məkanında Rahil ilə tanış olur. Onun valideynlərindən fərqli olaraq, bu qadın övladını hər şeydən çox düşünür. Hətta Zeynə də analıq eləməyə başlayır. Bundan sonra isə Zeynin missiyası uşaq baxıcılığı olur. Kiminsə artığı olan tortu övladına hədiyyə kimi gətirən Rahil onun üçün daim mübarizə aparır. Növbəti kadrda Rahil ilə danışan şəxsin 500 dollara insan ala bilərəm ifadəsi də onun Əsəddən və Zeynin valideynlərindən heç bir fərqi olmadığının göstəricisidir. Yaşadığı çətinliklərə baxmayaraq Zeyn saf uşaqlığını itirmir. Yenə də mərhəmətli və qayğıkeşdir. Məcbur olduğu üçün övladını tərk eləyən Rahilin sayəsində Zeyn öz dərdini unudur. O indi həm özü, həm də körpə üçün çalışmalıdır. Yunus da artıq Zeyn kimi tez böyüməyə başlayır. Başqa yerlərdə daha gözəl həyatın olduğunu düşünən Zeyn yenə pis insanlarla mübarizə aparmağa davam edir. Onun sonuncu ümid yeri olan insanı, Yunusu da ondan alırlar. Qaçıb canını qurtardığı evə sənədləri üçün gələn Zeyn yenə də dalınanıb döyülməyə davam edir. Sənədlərini tələb edən Zeyn sanki kağız parçasını yox, öz şəxsiyyətini, kimliyini, dünyaya niyə gətirildiyi hesabatını tələb edir. Bacısının öldüyünü biləndən sonra isə buna dözməyən, uşaqlıqla yeni yetməliyin arasında qalan Zeyn bütün baş verənlərin qisasını Əsəddən alır. Zeyn üçün qurulan məhkəmə əslində onun məhkəməsi deyil. Övladını dünyaya gətirib zülüm verən, söyüb, döyən və ən nəhayət əşya kimi satılan valideynlərin azyaşlı qızı özünü həyat yoldaşı eləyən Əsədin məhkəməsidir. Zeynin həbsxanada olduğunu görən Rahilin fəryadı nə qədər dözülməz olsa da, bu sadəcə öz övladına görə edilmiş üsyandır. Bəs digər az yaşlı Zeynin həyatı, bəlkə də ana instiktdən irəli gələrək ilk olaraq övladını düşünür. Həbsxanada olduğu müddətdə belə,
Lider olmağı bacaran Zeyn, haqlı olaraq valideynlərini məhkəməyə verərək, özü kimi minlərlə uşağın səsini duyurur. Sonra Rahilin övladına qovuşmağı və Zeynin təbəssümü bütün film boyu yaşanan gərginliyi az da olsa aradan qaldırmağı bacarır. Olubniz? Az yaşı ilə minlərlə insanın səsini duyuran Zeyn, həqiqi qəhrəman, mübarizə carçısıdır. Şərqdə isə baş verən bu hadisələr, minilliklərdir bitməyən gərəksiz adətlər hələ də davam eləməkdədir. Bye.